Teşekkür ederim. İtalya'nın La Repubblica gazetine müsahibesinde Ermənistan lideri Nikol Paşinyan Ermənistanın təhlükəsizliyin 99,99% Rusiyaya bağlamağın strateji səhv olduğunu deyib və ümumiyyətlə Rusiyanın Cənubi Qafqazı tərk etməkdə olduğunu bildirib. Buna fərqli olaraq Euronews-a müsahibəsində İlham Əliyev eyni suala cavabında demişdi ki, heç nə dəyişməyib və Rusiya Ukrayna müharibəsi başlanandan bəri Rusiyanın bölgədə təsiri əvvəlki qədərdir. Sizcə bu qədər fərqli yanaşma nə ilə bağlıdır? Belə çıxır ki, Ermənistan üçün dəyişib, Azərbaycan üçün isə dəyişməyibmi? Və Ermənistanın, siz həqiqətən də Ermənistanın özünə yeni təhlükəsizlik qarantoru yaxud qarantorlar tapdığına inanırsınızmı? Məsələn, bugün NATO nümayəndələrindən biri ümumiyyətlə Ermənistanı NATO üzv olmağa çağırıb. Sizin fikirləriniz və bizim vəziyyətimiz necədir? Paşinyan İtaliyanın La Repubblica qəzetinə verdiyi müsahibəsində keçmişi də xatırlayır. O, xüsusi olaraq vurguluyor və görünür, ermənilərin milli yaddaşında həmin o hadisələr mühüm yer tutur. O vurguluyor ki, Rusiya bir neçə dəfə tarixən Cənubi Qafqazdan çəkilib. Bilirsiniz nəyə işarə edir Paşinyan? Rusiya imperiyası hər dəfə çökəndə, həm 1918-ci ildə, həm də 1991-ci ildə, birinci dəfə Çar Rusiyası dağılanda Cənubi Qafqazı tərk elədilər. Və o zaman deməli Cənubi Qafqazda 3 müstəqil dövlət yarandı. Əslində indi ermənilər üçün bu çox pis təcrübə olmalı deyil. Amma onların başqa iddiaları vardı. Onlar Rusiya imperiyasının köməkliyi ilə gəlib Bakıda, Şirvanda, Gəncədə, Azərbaycanın hər yerində möhkəm yerləşmişdilər. Hətta Bakıya iddia edirdilər. Ruslarla birlikdə Bakını Azərbaycandan qoparıb Rusiyaya bağlamaq sevdasına düşmüşdülər. Məhz həmin dövrdə Paşinyan işarə edir ki, o vaxt olub tariximizdə əvvəllər də Rusiya Cənubi Qafqazdan çəkilib. Onun birincisi həmin o 1918-ci ildir və Rusiyanın çəkilməsinin nəticəsində Paşinyan ona işarə edir ki, Türkiyənin Qafqaz İslam ordusu gəlib Azərbaycanın köməyinə və Azərbaycanın milli hökuməti ilə birlikdə Bakını azad ediblər. O cümlədən kimdən? Ermənilərdən azad ediblər, Ruslardan azad ediblər. Bütövüksə Azərbaycanı həmin o erməni-rus əsarətindən azad ediblər və bu görünür onların yaddaşlarında bir təhlükəli məqam kimi qalıb ki, cəmisi həmin hadisələrdən az əvvəl, aylar öncə Mart qırğınını Bakıda törətmişdilər. Bakıda, Şamaxıda, ətraf bölgələrdə 11-12 min nəfər azərbaycanlı qırmışdılar, Bakının içində belə. Amma bir neçə aydan sonra artıq bütövlükdə Bakını və ətrafını tərk etməli oldular. Ona görə də deməli Paşinyan birinci bunu vurguluyor, buna işarə edir. İkinci dəfə də Rusiya imperiyası bu dəfə artıq Sovet İttifaqı adı altında demək olar ki, buraxılanda, dağılanda, o zaman da 1992-ci ildə müstəqil Azərbaycan dövləti sürətlə işğal olunmuş torpaqlarını azad eləməyə başladı. Qısa bir müddətdə Xan kəndinin yaxınlığına qədər Azərbaycan ordusu gedib çıxdı. Ağdərə azad edildi. Laçının, Şuşanın kəndləri azad edildi. Və Rusiya yenidən o imperiya siyasətini toparlayıb, o 93-cü ilin yazında toparlanıb bölgəyə qayıdana qədər demək olar ki, Ermənistan ordusu bütün cəbhələrdə məğlubiyyət yaşayırdı. Amma 93-cü ildə artıq Rusiya yenidən toparlandı. Ermənistana köbək elədi və bunu artıq həm Rusiya siyasətçiləri öz xatirələrində yazıblar, Qaydarın xatirələrində var bu, Terpetrasyanın xatirələrində bu var. Deməli, onların köməkliyi ilə Ermənistan ordusu toparlandı, Kəlbəcəri işğal elədilər və sonra da Azərbaycanda çevriliş həyata keçirildi, İyun qiyamı həyata keçirildi və Ermənistan özünə gəldi, sonra da Rusiyanın köməyi ilə digər bizim rayonlarımızı işğal elədi. Bunu ona görə xatırlatdım ki, deməli, Paşinyanın müsahibəsinin tamilə tanış olmayan bizim vətəndaşlarımızda, xüsusən hökumət mediası belə bir təəssürat yaratmağa çalışır ki, kontekstdən çıxararaq, deməli, Paşinyan Rusiyanın bölgəni tərk eləməsindən məyusluğunu ifadə edir. Belə deyil. Əslində, kontekst başqadır ki,
Paşinyan deyir ki, bizi itham edirlər ki, biz Rusiyanı bölgədən çıxardıq. Amma əslində Rusiya özünün etdikləri və etmədikləri ilə bölgəni tərk edir və sonra da tarixə ekskurs edir ki, əvvəllər də bir neçə dəfə olub ki, Rusiya bölgəni tərk edib. Və Paşinyan burada bir qədər üstü örtülü şəkildə, biraz diplomatik şəkildə onun mesajını verir ki, biz indi də proqnozlaşdırırıq ki, Rusiya ən azı bir müddət bölgəni tərk edəcək və ona görə deyir ki, Ermənistanın təhlükəsizliyini 99% Rusiyaya bağlamaq strateji səhv olub. Yəni, indi Rusiya çəkilir, biz qalırıq havada və bizim onların təbirincə, onların təhlükəsizliyi ilə bağlı problem yaranır. Bunu vurgulamaq istəyir və buradan əslində gələcəyə körpü salmaq istəyir və özünün qərbə inteqrasiya siyasətini bu şəkildə əsaslandırmaq istəyir. Yəni, indi siyasətçilər bir qayda olaraq haram müsahibə verirlər, versinlər, ilk növbədə ölkə ictimaiyyətinə işləyirlər. Orada da Paşinyanın əsas məqsədi odur ki, Rusiyanı biz çıxarmırıq bölgədən, onun mesajını versin. Çünki hal-hazırda Rusiyanın adamları Paşinyana qarşı böyük təzyiq kampaniyası başladılar. Bilirsiniz ki, bu isti günlərə baxmayaraq İrəvanda mitinglər keçirildi. Köçəryanın, Sarkisyanın birbaşa iştirakı ilə bütün Rusiya tərəfdarları hamısı səfərbər olunublar. Paşinyana qarşı növbəti bir dalga yaranıb və ona qarşı əsas ittiham da budur ki, Rusiyanı bölgədən çıxardırsan, bizim ənənəvi müttəfiqimizdən əl çəkirsən və biz qalırıq kimsəsiz və güya buna görə də Qarabağda mövqeyləri çətinləşir. Deməli, bunlar ittiham kimi Paşinyana irəli sürülür. O da izahat verir ki, biz çıxarmırıq, özü çıxır, necə ki tarixəndə bir neçə dəfə bölgəni tərk edir. Beləliklə, Paşinyan buradan öz gələcək avro-inteqrasiya siyasətinə körpü salır ki, biz artıq yeni dünyada özümüzə yer tapmalıyıq və Ermənistanın təhlükəsizliyini orada görməliyik. İlham Əliyevin sizin istinad elədiyiniz müsahibəsində və bütün başqa müsahibələrində isə Rusiyanın regiondan çəkilmədiyi vurgulanır. Niyə görə bu belə olur? Niyə görə iki fərqli siyasətçi fərqli görür Rusiyanın regiondakı rolunu? Bilirsiniz, ümumiyyətlə insanlara bu xasdır. Siyasətçilər də görünür bundan məhrum deyirlər. İnsanlar arzularını gerçəklik kimi çox vaxt görürlər. Deməli, Paşinyan çox istəyir ki, Rusiya regionu tərk eləsin və Rusiya doğrudan da mövqeyləri zəifləyir, amma Paşinyanın gözündə bu biraz da sürətli görünür. Çünki bunu arzuluyur. İlham Əliyev Rusiyanın regionda qalmağını istəyir və ona görə də o hətta Rusiyanın mövqeylərinin zəifləməsini də sanki görmür ya da görməməzliyə vurur. Əsas odur ki, faktik olaraq bu gün hələ də var, hələ də Rusiya regionda qalır, hələ də proseslərə təsir göstərir və mani olur, o cümlədən regionun qərbə inteqrasiyasına mani ola bilir, sülh prosesinə mani ola bilir və İlham Əliyev də görmək istədiyini görür ki, Rusiya regionda qalır və Rusiyanın əvvəlki mövqeyi ilə heç nə dəyişmir. Demək, İlham Əliyev istəyir ki, Rusiya regionu tərk etməsin. Bu nəyə görə lazımdır İlham Əliyevə? İki burada məsələ var. Biri ondan ibarətdir ki, Rusiyanın avtoritar hakimiyyəti ilə Azərbaycanın avtoritar hakimiyyəti ideoloji qohumluq hissedirlər. Yəni, təkcə bu Rusiyadan ibarət deyil. Belarusa da belə bir doğmalıq hiss edir Azərbaycan hakimiyyəti. Hətta uzaq Venezuela diktatoru Maduro'ya da bir doğmalıq hiss edir Azərbaycan hakimiyyəti. Eritriya qədər, deməli, Əl-Cəzairə qədər harada bir diktatura, avtoritar rejim varsa, Azərbaycan hakimiyyəti ona bir doğmalıq hiss edir, hətta Kubiyə qədər. Deməli, ona görə də Azərbaycan hakimiyyəti ideoloji olaraq Rusiyanın hazırki hakimiyyətinin çökməsini istəmir. Siyasi baxımdan isə Rusiyanın ayaqda qalmağını arzulayır ki, Qərbin regionda fəallaşmasına balans yarada bilsin Rusiya vasitəsilə. Yəni, Qərbin fəallaşması nəyə gətirib çıxardacaq? Bölgənin demokratikləşməsinə. Yəni, əgər Rusiya imperiya olaraq mövcud olmasa, güclü Rusiya Cənubi Qafqazda Qərbin bu gətirdiyi demokratiya dalğasının qarşısını almağa özünü sipər eləməsə, o zaman region demokratikləşəcək və regionun avro-inteqrasiya getməkdən başqa yolu qalmayacaq. Ona görə də İlham Əliyev də arzuluyor ki, güclü Rusiya, avtoritar Rusiya qalsın və regionda qərbə balans yaratsın
Ve Azerbaycan hakimiyeti de hemen bu avtoriter ve güclü Rusya ile Gərbin arasında indiye kadar 10 iller ərzində o oynadığı balans oyunu bundan sonra da oynasın ve ölkənin daxilinə hər hansı islahat bırakmasın. Esas bak mesele budur. Azerbaycan hakimiyeti için bütün meselelerde strateji, esas hedef ölkənin daxilinə demokratik islahatları bırakmamalıdır. Ve buna nail olmaqdan ötürü onlara Rusiyanın ayakta kalmağı lazımdır. Ve çok təəssüf ki, buna Azerbaycan hükümetinin, şəxsən İlham Əliyevin başı ile karışıb ki, ölkənin milli təhlükəsizliyi baxımından, hətta rejimin özünün tarihi baxımından da bu siyasetin dalana direnəcəyinin fərqində deyirlər. Çünki kimin arzu edib etməməsindən asılı olmayaraq, objektiv proses var ve bu objektiv proses Rusiyanı bu yıl olmasa da növbəti yıl, hətta növbəti yıl olmasa da nəzər cəhətdə ondan sonraki yıl məğlubiyyətə aparacaq. Rusiyanın o qədər resursu, o qədər gücü yoxdur ki, birləşmiş qərbin qarşısında duruş gətirsin. Rusiyanın bu başqa mövzudur. Bəlkə də nə zamansa müzakirə edərik. Amma Rusiya iqtisadi baxımından da, insan resursları baxımından da, texnoloji baxımından da tükənir və bu münaqişənin zəif tərəfidir və Rusiya onsuz da məğlub olacaq və regiondan çəkiləcək. Amma İlham Əliyevin indiyə qədər apardığı siyasət, hər zaman Rusiya istinad eləmək, Rusiyanı ayaqda görmək, onu belə arzulamaq və qərbdən məsafəli davranmaq Azərbaycanı bəri başdan zəif tərəfə yamayır, onun himayəsini aparır. Yəni biz sanki bəri başdan iki böyük qüvvənin arasında yarış var, biz bəri başdan bütün ümidlərimizi, bütün deməli gələcəyimizi uduzması labid görünən tərəfə bağlayırıq. Bax, bu Azərbaycanın milli maraqlarına ağır bir zərbədir. Çünki artıq əksəriyyət görür bunu, şübhə yoxdur ki, Qərb, Birləşmiş Qərb qalib gələcək Rusiyaya və Cənubi Qafqazda da kim Birləşmiş Qərblə münasibətlərini daha yaxşı quracaqsa, perspektivdə o yeni dünya düzənində milli maraqlarını daha yaxşı təmin edəcək. Amma Azərbaycandakı avtoritar rejim indi hal-hazırda hər şey eləyir ki, Azərbaycanı o birləşmiş qərbə qarşı qoysun. Fikir verin, Azərbaycanın Xarici İşlər Nazirliyi sanki böyük bir savaş aparır. Hər gün hansısa bir Avropa qərb dövlətinə qarşı bəyanatlar verir. Onlar deyir, Azərbaycanın Xarici İşlər Nazirliyi cavab verir. Ciddi bir qarşı durma var. O qarşı durma onu göstərir ki, artıq Azərbaycanın avtoritar rejimi gizlətmir. Maskanı çıxardıb, birbaşa özünün anti-qərb mahiyyətini ortaya qoyur, bütün ümidlərini, gələcəyini Rusiya avtoritarizminə bağlayır. Bu da Azərbaycanın gələcəyi və milli maraqları baxımından səhv yoldur. Azərbaycana çox təəssüf ki, yaxşı heç nə vəd etməyən yoldur.